Baş Prokurorluğun mətbuat xidməti hazırda məhbus həyatı yaşayan bloger Mehman Hüseynov barəsində açılan yeni cinayət işinə xitam verildiyi barədə məlumatla çıxış edib. Məlumatda bildirilir ki, Əli Abdalov həbsxanada Mehman Hüseynovla barışıb. Həmin anın videosu da yayılıb. Nə var, nə? Şöyləsin. Mehmanla niyə görüşmüşsün? Görüşək. Bir dəfə, bir gün əvvəl, bu hadisənin bir gün əvvəl, krasport həll eləmişdik. Nokia ilə o krasport. Demək ki, sinə... Oldu ki, keçməyəm. Əsas o ki. Oldu ki, keçməyəm. Sən... Əsas odur ki, axlı yaxşı oldu. Mənim istəyim o. Mən deyəm ki, axıra çıxı. Allah şeytana rəhmət eləsin. Amin. Xəbər verdiyimiz kimi, yanvarın 21-də həbsdə olan bloger Mehman Hüseynov barəsindəki cinayət işinin icraatına xitam verilib. Bununla bağlı, Big Az saytı deputat Araz Əlizadənin fikirlərini öyrənməyə çalışıb. Millət vəkili Mehman Hüseynovu tanımadığını bildirib. Cənab Prezidentimiz Ali Cənab xeyirxahdır. O, hər zaman insanlara mərhəmət göstərir. Arzu edirəm ki, çoxları ondan nümunə götürsün. Mən Mehman Hüseynovu tanımıram. Məhz ona görə onun haqqında heç bir proqnoz verə bilmərəm. Xatırladaq ki, bir müddət əvvəl Araz Əlizadə Mehman Hüseynov haqqında təhqir dolu müsahibə vermişdir. Mehman Hüseynov 2017-ci ildə polisə böhtan atma iddiası ilə 2 il müddətinə həbs edilib. O, həbsdə əvvəl polisdə saxlanarkən işkəncəyə məruz qaldığını açıqlamışdı. Bloger həbs müddətinin başa çatmasına bir neçə ay qalmış, yeni iddiamla üzləşmişdi. Rəsmi məlumata görə, Hüseynov ötən ilin sonu dekabrın 26-sında cəza çəkdiyi müəssisədə penitensial xidmətin əməkdaşına zor tətbiq etməklə günahlandırılırdı. Yeni cinayət işinə etiraz əlaməti olaraq Mehman Hüseynov adlıq aksiyasına başladığını elan edib. Ona dəstək olaraq adları siyasi məhbus siyasında olan bir neçə şəxs də aksiyaya qoşulub. Əfqan Muxtarlıya qarşı saxlandığı 16 saylı cəza çəkmə müəssisəsində təzyiqlər artıb. O təcili olaraq vəkilləri ilə görüşmək istədiyini bildirib. Stat, mənə yeməyi, dərmanları Samir Əsədli gətirir. Samir Əsədliyə zəng etməyə yasaq qoyublar. Ad günümdə dostlarım və həmkarlarımdan 200-ədək təbrik məktubu və açıqçalar gəlib. Onları da mənə verməkdən imtina ediblər. Məni xəstələr üçün nəzərdə tutulan otaqdan da çıxardıblar. Həbsxananın əməliyyat şöbəsinin inspektoru Kamil adlı şəxs mənə gətirilən kitabları verməkdən imtina etdi. Mənə deyir ki, kitab oxumasan nə olacaq ki? Bir həftədən çoxdur məni təxribatı çəkirlər. Bu işdə cəza çəkmə müəssisəsinin rəhbəri Şahin Həsənov və Kamil adlı inspektor fəallıq göstərir. Məmməd İbrahimi də burada 16 saylı cəza çəkmə müəssisəsində şərləyib, əlavə cinayət işi açmışlar. Ehtimal var ki, eyni planı mənə də tətbiq etsinlər. Görünür, mənə verdikləri 6 il həbs cəzası ürəklərini soyutmayıb. Mehman Hüseynova qarşı qaldırılan son cinayət işinə xitam verdilər. Amma digər məhbusların azadlığa buraxılması üçün cəhdləri, aksiya və kampaniyaları davam etdirmək lazımdır. Siyasi məhbusların azadlığa buraxılması üçün mitinqə çıxanlara, eləcə də acıq aksiyasına qoşulan hər kəsə təşəkkürümü edirəm. Statın sonu. Amerikanın tanınmış Washington Post qəzəti yeni məlumat yayıb. İlham Əliyevin hakimiyyəti altında 128 siyasi məhbus var. Siyahıya 68 dini fəal, 17 siyasi və ictimai fəal, etirazlara qatılarkən həbs edilmiş 14 nəfər, 10 dindar, 9 jurnalist və bloker siyasətçilərin qohumları olan 3 siyasi girov, uzun müddətli həbs cəzasına məhkum olunmuş 3 nəfər, keçmiş 2 hökumət rəsmisi, 1 insan haqları müdafiəçisi və 1 şair daxildir. AXCB sədri və onun tərəfdarları keçirdikləri son mitinqdən sonra eyfariyaya qapılaraq və reallıq hissini itirərək xalqın adından danışmaq səlahiyyətlərini üzərinə götürüb, hakimiyyət orqanları ilə ultimatum tonda şantaj dili ilə danışmağa çalışırlar. Bu sözləri reportaj müsahibəsində Bakı Şəhər Baş Polis İdarəsinin rəisi polis general-mayoru Mirqafar Seydov deyib. O, müxalifətin ünvanına tənqidi fikirlər söyləyib və deyib ki, növbəti mitinginin qarşısını almağa çalışacaq. Sonuncu mitinglərində onlar əsl niyyətlərini ortaya qoyub, paytaxtda asayişi pozmağa, ixtişaşlar yaratmağa cəhd etdilər. Sözsüz ki, bu cür qanuna zidd hərəkətlərin qarşısını tərəfimizdən yerincəcə alındı. Ona görə də belələrinə kütləni idarə edə biləcəkləri vaxtı dək hər hansı toplantı keçirməyə icazə verilməməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti qarşısında vəsadət qaldıracağam.